Bildiyiniz kimi 2024-cü ildə Azərbaycanda Yaşıl Düyünə naminə həmrəli ilidir. Bu il çərçivəsində baş tutan tədbirlərin biri də Azərbaycan Avtomobillər Dillərləri Asosiasiyasının təşkil etdiyi elektronik avtomobillərin yürüşüdür və mən də ilk dəfə tam elektrik bir avtomobil idarə edəcəm. Elə isə getdik. Və bir bazar səhəri, səhər saat 9 tamamda bir araya gəldik. Görüş məkanımız isə Heydər Əliyev mərkəzinin tam önüydü. Videodan göründüyü kimi nə az nə çox. 50-dən çox brend markalı avtomobillər bizimlə yürüşdə iştirak edir. Öz avtomobilim elektrik olmadığına görə belə bir avtomobillə qoşuldum. Çox rahat və çox konfortluydu. Skyway-in belə bir modelləri də bizimlə bu dəfə yol yoldaşı oldu. Dövlət yol polisinin müşahidə ilə istiqamət aldıq Abşeron logistika mərkəzinə. Çatdıqdan sonra maşınlar nümayiş üçün yenidən düzüldü. Skyway-lə yanaşı yol yoldaşlarımızdan Volvo və Kia markalı avtomobillər də var idi. Qonaqların iştirakı ilə tədbirin rəsmi hissəsi açıq elan olundu. Səhnədə ilk sözü Natiq müəllimə verildi. İdarə etdiyim avtomobil isə bu avtomobil idi. Çox rahat və çox konfortluydu. Əlbəttə ki, növbəti seçimim məsələ bu avtomobil olacaq. Və bu da mən.